Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin rəisi Ərəstun Həsənovun sözlərinə görə, çimərlik mövsümünün başlanması ilə əlaqədar Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin əməkdaşları Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin nümayəndələri ilə birgə çimərlik sahələrində monitorinqlər keçirib. Dəniz suyundan nümunələr götürülüb, mikrobioloji təhlillər aparılıb. Analizlərin nəticələrinə görə Xəzər rayonu Türkan, Suraxanı rayonu Höfsan, Səbail rayonu Şıx, Qaradağ rayonu Sahil qəsəbəsinin və Sumqayıtın çimərliklərində zərərli maddələrin miqdarı normadan artıqdır. Bu səbəbdən vətəndaşların qeyd olunan çimərliklərdən istifadə etmələri məqsədə uyğun deyil. O, yararlı çimərliklərin də adlarını açıqlayıb. Bilgəh, Mərdəkan, Nardaran, Novxanı, Pirşağı, Zaqulba, Şüvalan və Buzovna çimərlikləri isə analizlərin nəticələrinə görə çimərlik kimi istifadəyə yararlıdır. Ərəstun Həsənov qeyd edib ki, hazırda Xəzər dənizinin cənub və şimal bölgələrində də monitorinqlər həyata keçirilir, su və dip çöküntüləri nümunələri üzərində təhlillər aparılır. Qurum rəsmisinin sözlərinə görə sözü gedən çimərliklərdə çirklənmə o həddə çatıb ki, insanların orada çimməsi təhlükəli hesab olunur.